Qazaxda narkotik vasitələrin alqı satqısında şübhəli bilinən şəxs saxlanılıb. Onun yanacaq doldurma məntəqəsindən oğurluq etdiyi də müəyyən edilib. İzləyək. Qazax rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Şükür Məmmədov saxlanılıb. O, həm yerlisinə 0,92 gram qustar üsulla hazırlanan psixotrop maddə, metamfetamin satmaqda şübhəli bilinib. Çox keçmədən şübhələr özünü doğrulub. Qazax rayon polis şöbəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinərək saxlanılan Şükür Məmmədovun üzərinə qanunvericiliklə müəyyən edilmiş qaydada baxış keçirilib və bu zaman onun şalvarının cibində olan siqaret qutusundan ümumi çəkisi 0,313 gram narkotik vasitə olan heroin aşkar edilərək götürülüb, götürülmüş maddi sübut ekspertizəyə göndərilib, faktla bağlı araşdırmalar davam etdirilir. Araşdırmalarla müəyyən edilib ki, Şükür Məmmədovun qaraməlləri yalnız narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olmaqdan ibarət deyilmiş. O da məlum olub ki, həmin şəxs avqustun 29-cu səhər saatlarında Qazaxdan Bakıya gedən zaman yolüstü Göygöl rayonunda yerləşən yanacaq doldurma məntəqəsindən 300 manat dəyərində mobil telefon və 500 manat nağd pul oğurlayıb. Nə oğurluq məqsədilə, nə başqa bir tamam məqsədilə götürməmişəm. Sadəcə olaraq motor istisna dərs olsun deyə özümdən götürmüşəm ki, bu güya ki öz deyimdə buna bir dərs verirdim. Telefonu götürdüm, çıxdım çölə. Saxlanılan Şükür Məmmədov barəsində yerli məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Azad Rəfi, Natiq Hüseyn, Ram İmranoğlu, Qazax.